Azərbaycan Respublikasının birinci vitse-prezidenti Mehriban Əliyeva rəsmi Instagram səhifəsində Zənginan rayonuna səfərlə bağlı video görüntülər paylaşıb. Videolarda prezident İlham Əliyev Zənginan rayonunun gözəl təbiətindən bəhs edib. Bəsit çayının sahilinə düşüb, eyni zamanda Zəngilandakı nadir çınar ağaclarına baxıb. Bu Bəsit çayıdır. Zənginanın gözəl təbiətin bir hissəsi. Bəsit çay və qədim çınar ağacı. Gözəl Azərbaycanın gözəl təbiəti. Bu torpaqları bir qaytarmışıq, düşmənin əlindən almışıq. Bundan sonra Azərbaycan xalqı əbədi bu torpaqlarda yaşayacaq. Qarabağ, Azərbaycan. Xatırladaq ki, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev, birinci xanım Mehriban Əliyeva, qızları Leyla Əliyeva, Cəbrayıl və Zənginan rayonlarında olublar.